YouTube kanalımıza abone olun. Noyabrın 3-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buzlu olacağı, arabir tutulacağı gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, günün birinci yarısında bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 11-13, gündüz 15-18. Bakıda gecə 11-13, gündüz 16-18 dərəcə olacaq.